Mr. President, Mr. Secretary. Hörmətli cənab sədir, hörmətli cənab başkatib, hörmətli dövlət və hökumət başçıları. BMT Baş Assambleyasının COVID-19 pandemiyası ilə mübarizəyə həsr edilmiş xüsusi sessiyasının təşkilində göstərdikləri səylərinə görə BMT-nin baş katibi cənab Antonio Guterres və BMT Baş Assambleyasının sədri cənab Volkan Bozkır'a öz minnətdarlığımı ifadə edirəm. Xüsusi sessiyanın təşkil olunması təşəbbüsünü dəstəkləyən bütün üzv dövlətlərə də təşəkkürümü bildirirəm. Bugün dünya üçün ən böyük təhlükə olan COVID-19 pandemiyası ilə mübarizədə beynəlxalq ictimaiyyətin birgə səylərinə çox böyük ehtiyac var. Milli və beynəlxalq səviyyədə məsuliyyət nümayiş etdirən Azərbaycan, Qoşulmama Hərəkatının sədri qismində 4 may 2020-ci il tarixində Qoşulmama Hərəkatının təmas qrupunun koronavirusla mübarizəyə həsr edilmiş zirvə görüşünün keçirilməsinin təşəbbüsləri olmuşdu. Zirvə görüşü çərçivəsində mən BMT Baş Assambleyasının koronavirusla mübarizəyə həsr edilmiş dövlət və hökumət başçıları səviyyəsində xüsusi sessiyasının keçirilməsini təklif etmişdim. Qoşulmama Hərəkatının bütün 120 üzvü həmin təklifi dəstəkləmişdi. Bu onların Bandung prinsipləri, hərəkatın dəyərləri, multilateralizm və beynəlxalq həmrəyliyə sadiqliyini bir daha vurğulamış oldu. Ümumilikdə 150-dən artıq BMT-nin üzv dövləti həmin təşəbbüsü dəstəkləmişdi. Azərbaycan virusun yayılmasının qarşısını almaq məqsədi ilə vaxtında zəruri tədbirlər həyata keçirilmişdi. COVID-19 ilə bağlı yaranmış vəziyyətə müvafiq olaraq tərəfimizdən adekvat addımlar atılmışdı. Bugün ölkə üzrə koronaviruslu xəstələr 46 dövlət xəstəxanasında müalicə olunur. Pandemiya başladığı zaman bizim 6 funksional laboratoriyamız var idi. Hazırda fəaliyyətdə olan laboratoriyalarımızın sayı 40-dan artıqdır. Pandemiyanın mənfi təsirinin qarşısının alınması məqsədi ilə hökumət tərəfindən 2,5 milyard Amerika Birləşmiş Ştatları dolları həcmində İqtisadi sosial yardım və maliyyə dəstəyi paketi təqdim edilmişdir. Sosial yardım tədbirləri 5 milyon insanı əhatə edir ki, bu da ölkə əhalisinin yarısı deməkdir. Koronavirusla mübarizə heç bir xarici maliyyə dəstəyi olmadan, yalnız daxili mənbələr hesabına maliyyələşdirilmişdir. Hazırda dünya pandemiyanın növbəti dalğası ilə üzləşib. Pandemiya başlayandan bəri Azərbaycan Ümumdünya Səhiyyə Təşkilatı ilə sıx təmasdadır. Biz pandemiyanın ilk vaxtlarında dəyərli tövsiyələrinə və öz mütəxəssislərini ölkəmizə ezam etdiyinə görə təşkilata minnətdarıq. Ümumdünya Səhiyyə Təşkilatı Azərbaycanı pandemiya ilə mübarizədə nümunəvi ölkə adlandırmışdı. Biz Ümumdünya Səhiyyə Təşkilatına toplam 10 milyon Amerika Birləşmiş Ştatları dolları həcmində 2 dəfə könüllü maliyyə tövbəsi etmişik. Bununla yanaşı, bugünə də Azərbaycan 30-dan artıq ölkəyə humanitar və maliyyə yardımı göstərmişdir. Cənab Sədir, Azərbaycan pandemiya dövründə qlobal atəşkəslə bağlı BMT baş katibinin təşəbbüsünü dəstəkləmişdi. Lakin həmin çağırış 30 ildən artıq Azərbaycan torpaqlarını işğal altında saxlayan və BMT Təhlükəsizlik Şurasının bütün işğal olunmuş ərazilərimizdən qoşunlarının çıxarılmasını tələb edən, qətnamələrinə məhəl qoymayan Ermənistan tərəfindən eşidilməmişdir. Son 2 il ərzində Ermənistan məqsədyönlü şəkildə danışıqlar prosesini məhv etmişdir. Ermənistanın baş naziri Qarabağ Ermənistandır kimi bir sıra təxribatçı bəyanatları ilə danışıqlara son qoymuşdur. Ermənistanın müdafiə naziri yeni ərazilər uğrunda yeni müharibəyə çağırış etmişdi. Cari ilin iyul ayında Ermənistan regionda yeni gərginlik mənbəyi yaratmaq, yeni əraziləri işğal etmək və Azərbaycanın strateji enerji infrastruktur layihələrinə zərbə vurmaq məqsədi ilə dövlət sərhədində hərbi təxribat törətmişdi. Daha sonra avqust ayında Ermənistanın diversiya qrupu təmas xəttini keçməyə cəhd etmişdi. 24 sentyabr tarixində BMT Baş Assambleyasının ümumi müzakirələri çərçivəsində çıxışım zamanı mən Ermənistanın
yeni müharibəyə hazırlaşması ilə bağlı xəbərdarlıq etmişdim. 27 sentyabr tarixində Ermənistan Azərbaycana qarşı iri miqyaslı hərbi təxribata başlamışdı. Azərbaycanın döyüş bölgəsinə yaxın ərazilərdə yerləşən Tərtər və digər şəhərləri 44 gün ərzində Ermənistan silahlı qüvvələri tərəfindən ağır artilleri ateşine məruz qalmışdı. Ermənistan döyüş bölgəsindən uzaqda yerləşən Gəncə, Bərdə, Mincəsevir, Qəbələ, Siyəzən və digər şəhərlərə qarşı ballistik raketlərdən istifadə etmişdi. Ermənistan Azərbaycanlı mülki əhali arasında böyük sayda insan itkisinə səbəb olmaq və onları didərgin salmaq məqsədi ilə ağır artilleriya, ballistik raketlər, ağ fosfor və kasetli sursatlardan istifadə etmişdir. Nəticədə 11 nəfər uşaq olmaqla 94 mülki şəxs qətli etirilmiş, 400-dən artıq insan yaralanmışdı. Azərbaycan ordusu bunun layiqli cavabını vermiş və ölkə vətəndaşları və ərazisini müdafiə edərək uğurlu əks hücum əməliyyatı başlatmış və işğal olunmuş ərazilərin böyük bir hissəsini azad etmişdir. Hərbi əməliyyatlar zamanı əldə olunmuş qələbə işğalçını təslim olmağa məcbur etmişdi. Azərbaycan və Rusiya prezidentləri və Ermənistanın baş naziri tərəfindən 10 noyabr tarixində üç tərəfli bəyanatın imzalanması nəticəsində Azərbaycanın işğalda olan digər əraziləri də azad olunmuşdu. O vaxtdan etibarən təqribən bir aydır ki, atəşkəsə əməl olunur. Atəşkəsə nəzarət üzrə birgə monitoring mərkəzi vasitəsilə Türkiyə və Rusiya atəşkəsin təmin edilməsi üçün də vacib rol oynayır. Beləliklə, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi hərbi siyasi yollarla həll edilmişdir. Beynəlxalq hüquqa məhəl qoyulmadığı üçün BMT Təhlükəsizlik Şurasının qətnamələrinin güc yolu ilə icrası qaçılmaz idi. Nəticədə təcavüzkar dövlət sülhə məcbur edilmişdi. Bu, Ermənistanın destruktiv yanaşmasının yeganə nümunəsi olmamışdı. Ermənistan BMT Baş Assambleyasının COVID-19 pandemiyası ilə mübarizəyə həsr edilmiş xüsusi sessiyasının keçirilməsi təşəbbüsünün əleyhinə çıxış etmişdi. Ermənistan son dəqiqəyə qədər xüsusi sessiyanın keçirilməsi üçün hazırlıq prosesinə mane olmağa çalışmışdı. Ermənistanın bu təşəbbüsə etiraz etməsinin yeganə səbəbi onun Azərbaycan tərəfindən irəli sürülməsi olmuşdu. İnanıram ki, xüsusi sessiya pandemiya ilə qlobal mübarizəyə öz töhfəsini verəcək və bizi ümumi hədəflər ətrafında daha da sıx birləşdirəcək. Sağ olun.